Prezident İlham Əliyev bir sıra birinci instansiya məhkəmələri hakimlərinin və sədrlərinin vəzifələrinin dəyişdirilməsi ilə bağlı bəzi məsələlər haqqında sərəncam imzalayıb. Big Az'ın məlumatına görə sərəncamla aşağıdakı hakimlər və məhkəmə sədrləri vəzifələrinin dəyişdirilməsi ilə əlaqədar tutduqları vəzifələrdən azad ediliblər. Siyahını təqdim edirik. Abiyev Nəriman İbrahimoğlu, Sumqayıt Şəhər Məhkəməsinin hakimi vəzifəsindən. Axundov Emin Tahiroğlu, Gəncə Şəhəri Nizami Rayon Məhkəməsinin hakimi vəzifəsindən. Axundova Zeynəb Əli qızı, Bakı Şəhəri Xəzər Rayon Məhkəməsinin hakimi vəzifəsindən. Burcayev İmran Ramazanoğlu, Bakı Şəhəri Sabunçu Rayon Məhkəməsinin hakimi vəzifəsindən. Əliyev Emin Zöhrəboğlu, Bakı Şəhəri Binəqədi Rayon Məhkəməsinin hakimi vəzifəsindən. Əliyeva Aytən Heydər qızı, Bakı Şəhəri Səbail Rayon Məhkəməsinin hakimi vəzifəsindən.